Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın Birleşmiş Milletler Teşkilatı'nın 69. Baş Assambleyasındaki çıxışı yadda qalan olub. O, dünyanın IŞİD yükündən tutmuş bir çox beynəlxalq məsələlərə qədər danışıb. Qəribədir ki, bəzi qərbli diplomatlar Erdoğan danışan zaman zalı tərk ediblər. Bunun səbəbləri hələlik detalları ilə bəlli deyil, amma ehtimal olunur ki, Erdoğan'ın anti-BMT çıxışı buna səbəb ola bilər. Türkiye Prezidenti dünyanın ən yüksək tribunasından danışarkən Azərbaycanı da unutmayıb. Birleşmiş Milletler Təşkilatının 69. Baş Assambleyasında Təhlükəsizlik Şurası IŞİD'e karşı qətnamə qəbul edib. Qətnaməni Birleşmiş Ştatlar Prezidenti Barack Obama təklif edib. Qətnamədə Suriye ve İraqda döyüşmək için gelen insanların viza qadarası, əcnəbi mücahidlerin pasportlarının müsadir olunması ve bank hesablarının dondurulması əks olunub. Bununla yanaşı qətnamədə BMT'ye üzv ölkələr silahlı qruplaşmalara qoşulmağa çalışan, onların maliyyələşdirilməsini təmin edən qurumlara karşı hüquqi müstəvidə tədbirlər görməlidir. Amerika Birleşmiş Ştatları Prezidenti hesab edir ki, qəbul edilən sənəddə nəzərdə tutulan müddəalar gerçəkləşsə, IŞİD qalib gəlmək olacaq. Assambleyada çıxış edən Türkiyə Prezidenti Recep Tayyip Erdoğan BMT'nin fəaliyyətinə tənqidi yanaşıb. O, milyonlarla insanın kömək gözlədiyi beynəlxalq təşkilatları sonda insanları ümitsizliyə düçar etmələrlə günahlandırıb. Terör və göç dalgaları qarşısında Birleşmiş Milletler etkin bir tavır ortaya koyamıyor. Bu suskunluk, çaresizlik ve tepkisizlik durumunun daha fazla devam edemeyeceği açıktır. Küresel ve bölgesel sorunlara çözüm konusunda daha hızlı ve etkili karar alma mekanizmaları kurulmalı. Birleşmiş Milletler doğruyu savunma konusunda çok daha cesur olmalıdır. Erdoğan çıxışı zamanı Azərbaycan torpaqlarının Ermənistan tərəfindən işğal edilməsindən də söz açaraq Kipr, Ukrayna və s. böhrandan əziyyət çəkən bölgələrin ərazi bütövlüyünün müdafiəsində Türkiyənin hər zaman dəstək göstərəcəyini bəyan edib. Erdoğanın sərt çıxışı iclasda iştirak edən 120 dövlətin nümayəndələrinin əksəriyyətinin zalı tərk etməsi nəticələnib.